Rəqsanənin dünən mənə zəng vura-vura ağlaması. Mən orada itirdim özümü, yemək yirdim. O birdən yığdı, heç mən bilmirdim İsa məni çəkəcək. Mən heç bilmədim nə danışdım orada. Sonra dedim ki, İsa'nın da gözü orada yaşardı. Dedim ki, ay Allah, bir ana evlad, Allah devlətimizi qüdrətli eləsin. Allah Teala hakimlərimizin ürəyində olan mərhəməti, o kişi bəy, o borca görə. İndi insan bəzən əsəbləşir, insan bəzən əsəbindən bir-birini yiyir. Amma Aysun, mən düşünürəm ki, Aysun çox gözəl bir evladdır. Aysun anası üçün gecə-gündüz bir gözü ağlayıb, bir gözü gülərək işlədi və biraz da olsa o məbləğdən o az pul deyil. 100 min manat az pul deyil. Mən bildiyimə görə Aysunun da orada böyük payı olub. Rəqsanənin əziyyəti yerə getmədi. Aysun mənim gözümün qabağında böyüyüb. Allah Rəqsanəyə qüvvət versin. Devlətimizin çıxartdığı qanun inşallah, bilmirəm, icazə var toylara gedmək, amma xalqım hər zaman düşən insanın yanında olub. Ona həmişə yaxşılıq eləmək istəyib. İnşallah da ki, bu da keçər və devlətimizin aliliyi, mərhəməti, hər şeyin sübutudur. Həmişə o bugünlər o balalarını ki, qucaqlayıb yatıb ha. Onu mən bir ana nə bilim, mən bilmirəm ki, mən gecə saat 4-də yatmışam, danışmışam, o ilə yox, amma başqa adamlarla və onu fikirləşmişəm ki, mən də gedib şəkil çəkdirə bilərdim. Yox, mənə lazım deyil. Mənə lazımdır ki, şükür Allaha ki, balaları, uşaqdılar onlar bilmirlər ki, ana hardadır. Var olun.